gecenin karanlığı sökülmemiş dan görürəm. Görünür gözlərimə çöl bir yaman görürəm. Işıl oğlan çağında açılıbdır lalə, nərgiz. Ürəyimdən nə keçir, onu anbaan görürəm. Xəyalım ənginlikdə axtarıram möcüzələr. Sanıram yeni dünya, yeni bir cahan görürəm. Dəyişib dövrü zaman, ölçüsü yoxdur kəlmənin. Kim ki mənə istəsə atır, şər böhtan görürəm. Zalımın qəlbi paxıl, yox ürəyində insafı. Dili zəhər tuluğu, gözündə ilan görürəm. Kəmalə, peşimansan, sənlik deyil, uyuşmadım. Məkanın məkan deyil, yerin asiman görürəm.